şair, ədəbiyyatşünas, mətnşünas, bibliograf, orta əsr əlyazmalarının kolleksiyaçısı Salman Mümtazın xatirə günüdür. Salman Məhəmməd Əminoğlu Əsgərov 1884-cü il mayın 20-sində Şəkidə tacir ailəsində doğulub. Kiçik yaşlarında ailəliklə Türkmənistanın Aşqabad şəhərinə köçdüyündən uşaqlıq dövrü burada keçib. İbtidai təhsilini Xalxallı Mirzə Əsədullahın məktəbində alıb. Azərbaycan Mədəniyyət Muzeyində SSR Elmlər Akademiyası Azərbaycan filialının tarix, dil və ədəbiyyat institutunda elmi işçi və şöbə müdiri vəzifələrində işləyib. Molla Nəsrəddin, Zənbur, Kəlniyyət, Tuti, Füqara Füyuzatı, Kommunist, Marif və Mədəniyyət, Günəş, Səda, Tərəqqi, Açıq Söz və başqa qəzet jurnallarda satirik şiirləri, məqalələri, məktub və mənzum feyletonlar dərc olunub. Molla Pənah Vaqif, El Şairləri, Sarı Aşıq və Bayatıları, Nişat Şirvani, Qövsi və başqa kitabların müəllifidir. Onun Unudulmuş Yarpaqlar sərlövhəsi altında verilən silsilə məqalələri, tapıntı və araşdırmaları klassik Azərbaycan ədəbiyyatının öyrənilməsinə kömək edib. Salman Mümtaz 1937-ci ilin oktyabrında həbs olunub və 10 il müddətinə azadlıqdan məhrum edilib. O həbsdə olarkən 1941-ci ildə Rusiyanın Aryol şəhərində güllələnib.